20 yanvar həqiqətlərini bütün dünyaya açan Qanlı Yanvar filmi bugün Moskvanın ən böyük kinoteatrlarından biri sayılan Bakı kinoteatrında nümayiş olunacaq. Filmin biletləri artıq bir neçə gün öncədən satılıb. Mindən çox tamaşaçı səbirsizliklə bu filmin təqdimatını gözləyir. Bakı kinoteatrı rejissor Vahid Mustafayevin olduğu Qanlı Yanvar filminin isə bugün başlayacaq təqdimatına artıq tamamilə hazırdır. Bir neçə gün öncədən kinoteatrda afişalar asılıb 20 yanvar hadisələri Moskvanın oynadığı rol bu filmin Rusiya paytaxtında nümayişinin əhəmiyyətini daha da artırır. Qardaşım, biz nizamlı ordu ilə vuruşa bilmərik. Atakuyev Baku! Qarır da bu itişam. Zibil dediğin senin halkındır. Qeyd edeyim ki, daha önce rejissor Vahid Mustafayevin Xoca filmi de Moskvada nümayiş olunmuştu.